Şamaxı rayonu ərazisində fəaliyyət göstərən Doppler lokatorundan 22 avqust saat 12 radələrində alınmış birbaşa radar məlumatlarına əsasən radar ətrafı rayonlarda dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən şərq ərazilərində zəif şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarından alınmış məlumatlara görə yaxın 2 saat ərzində radar ətrafı ərazilərdə dəyişkən buludlu, əsasən yağmursuz hava şəraitinin davam edəcəyi proqnozlaşdırılır.